Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəyli ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Əli bəy, xoş gördük. Təşəkkür edirəm. Necəsiz? Sağ olun. Necə gəzdiniz? İnşallah, şükürlər olsun. Əli bəy, ölkə gündəmini zəbt edən bir çox məsələlər var və onlardan biri də Rusiyanın silahlı qüvvələrinin baş qərargah rəisi Gerasimovun ölkə başçısının görüşü və daha dəqiq desək, görüşdə ölkə başçısının səsləndirdiyi Putin nömrə 1-dir və Rusiya nömrə 1 dövlətdir fikridir. Bu fikrə münasibətiniz? Əslində bu xəbər flash xəbərdir, birinci olmaq haqqını eləyən xəbərdir. Çünki bu vaxta qədər Prezident İlham Əliyevin dilindən bu cür ifadələr səslənməmişdi. Və əslində, mənim fikrimcə, bu yeni beynəlxalq münasibətlər sisteminin elanı, bəyan edilməsi xəbəri idi. Bu vaxta qədər Yeni Azərbaycan Partiyasının siyasi strategiləri, əgər belələri varsa, elan edirdilər ki, Yeni Azərbaycan Partiyasının uğuru beynəlxalq xətti onun balanslaşdırılmış siyasəti ilə əlaqəlidir. Münasibətlərin şaxələndirilməsi, diversifikasiyası ilə əlaqədardır. Ancaq dünənki bəyanat artıq yeni eranın başlanğıc olabilmə məqamını ortaya gətirdi və bu cür bəyanatlar diqqətdən kənarda saxlanıla bilməz. Mənim özüm üçün gündəlik siyasətlə məşğul olan bir şəxs kimi uzun müddətdir, 3 həftəyə yaxın müddətdir ki, Prezident Əliyevin dilindən 92-93-cü il hakimiyyətinə ünvanlanan fikirlərin arxasında nəyin durduğu müəmması idi. Əslində, dünənki bu bəyanat və üstəgəl BDU-dakı çıxış Azərbaycan siyasi hakimiyyətinin Ramiz Mehdiyevdən sonraki mərhələdə siyasi paradigmalarının elanı kimi dəyərləndirilməlidir. Dünən, çünki BDU-dakı tədbirdə Prezident Əliyev çox məsələlərə toxunub. Amma Gerasimovla bağlı görüşdə mən bir neçə detalı mütləq deməliyəm. Rusiya birinci dövlət, dünyanın birinci dövləti elan edilirsə, bu havadan deyilən söz ola bilməz. Bunun arxasında ciddi rəqəmlər durmalıdır, ciddi faktlar olmalıdır və təbii ki, bunun dəyərləndirilməsi olmalıdır, bir analiz həyata keçirilməlidir ki, bu sözü biz ifadə edirik, bu sabah cəmiyyətdə sübut edə biləcəyik, yoxsa yox. Misal üçün, müasir dünyada ən güclü dövlətlər iqtisadiyyatı güclü olan dövlətlərdir. Ümumi daxili məhsulun həcmi böyük olan dövlətlər hesab edilir. Şəksiz ki, bu göstəriciyə görə dünya lideri Amerika Birləşmiş Ştatlarıdır. Amerika Birləşmiş Ştatlarıdır. Mən özümdən təxmin elədiyimə görə cədvəl gətirmişdim bura. Amerika Birləşmiş Ştatlarının ümumdaxili məhsulun həcmi 21 trilyona yaxındır. 20 trilyondan yüksəkdir. Dünyada ikinci yeri bu göstəriciyə görə Avropa İttifaqı tutur. Həmin qurumun, siyasi qurumun ümumdaxili məhsulunun həcmi 13 trilyon 670 milyard dollardır. Üçüncü yerdə Çindir, onun göstərisi biraz Avropa İttifaqından geri qalır, 13 trilyon 608 milyard dollardır. Sonra gəlir Yaponiya, 5 milyarda yaxın, 5 trilyona yaxındır ümumdaxili məhsulu. Almanya 4 milyarda yaxındır, daha da 4 trilyarda yaxındır Almanya, daha doğrusu 3 trilyon 997 milyarddır. Ondan sonra Böyük Britaniya gəlir, Fransa gəlir, Hindistan gəlir, İtaliya, Braziliya. Bunun hansı kriteriyalarla bu növrə verilir? Bu rəqəmlər göstərir ki, Rusiya Federasiyası dünyanın iqtisadi baxımından birinci dövləti deyil. Dünyada dəyərləndirməyə görə, dəyərləndirmələrə görə kriteriyalardan biri demokrasiyanın səviyyəsi, insan azadlıqları, söz azadlığı, düşüncə azadlığı kimi yarar götürülür. Rusiya da bu siyahıda birinci yerdə deyil. O siyahın arxasından önə yaxındır.
Korrupsiyanın həcminə görə Azərbaycandan geri qalsa da Rusiya 144-cü yerdədir. Azərbaycan 152-ci yerdədir bildiyiniz kimi. Misal üçün, sual olunur, onda Azərbaycan iqtidarının birincilərinə mən sual eləyirəm. Əgər Rusiya dünyanın birinci dövlətidirsə, Azərbaycan xalqının, gələcək pullarının niyə cəmi 0.7% Rus rublunda saxlanılır? Və BDO tədbirindəki verdiyi bəyanat Avropa İttifaqına aid olduğu üçün, Avropa məkanına aid olduğu üçün Avropa İttifaqının valyutasından sual verirəm. Nəyə görə bəyənmədiyiniz Avropa İttifaqının valyutası olan Avroda saxladığınız vəsait, ümumi vəsaitlərimizin, bu yoldan saxlanan vəsaitlərin, yəni valyutada yatırılan vəsaitlərin 35%-dən yuxarısı Avroda saxlanılır, əgər bu belədirsə. Və yaxud başqa sual edirəm. Başqa göstəricilərdən biri Azərbaycan iqtisadi çıxarlarından biz əgər çıxış edəriksə, onda Azərbaycanın əmtəə dövriyyəsində, ticarət balansında Rusiyanın yeri birinci olardısa, mən bu bəyanatı da hətta eqoistik də görünsə, Azərbaycan maraqlarından çıxış kimi qiymətləndirərdim. Azərbaycanın ixracatında ən birinci yer kimindir? Avropa İttifaqının 4-cü dövləti sayılan İtaliyanın. 31% bizim İtaliya ilə ticarət dövriyyəmiz var. Bizim xaricə ticarət dövriyyəmizin 31%-i İtaliyanın payına düşür. Sonra kim gəlir? Türkiyə. 9.7% bizim dövriyyəmiz Türkiyə iləndir. 7%-i İsrail iləndir. Və bu minvalla, hətta baxın, kiçik bir Çexiya ilə bizim ticarət dövriyyəmiz 5% təşkil edir. Rusiya ilə nə qədərdir? 3.6%. Rusiyadan qabaqda kim gəlir? Hindistan 4.4%. Almanya 4.4%. 3.6% cəmi xarici ticarətimizdə pay alan Rusiyaya niyə biz, nədən biz deməli ki, dünyanın ən böyük dövlətidir? Heç bizim burada şəxsi, mən ümumi maraqları, ümumi marketi dedim, makroiqtisadi göstəricilərin sırasında ümumdaxili məhsulun həcmi birinci göstəricidir, o iqtisadi potensialın əlamətidir, hətta kinetikanın göstəricisidir. Burada görürüz ki, Rusiya 10-cu yerdən aşağıdadır və aparıcı dövlətlərlə, konkret olaraq Avropa İttifaqı məkanından 8 dəfəyə yaxın iqtisadiyyatı kiçikdir Rusiyanın. Baxmayaraq ki, dünya resurslarının əksər hissəsi Rusiyadadır. Rusiya resursları dünya iqtisadçıları tərəfindən 400 trilyon dollar məbləğində dəyərləndirilir. 400 trilyon ehtiyatlara malik olan bir dövlətin ticarət, ümumdaxili məhsulun həcmi 1 trilyondan bir qədər artıqdır. Belə olduğu halda Azərbaycan hakimiyyətinin birincisi nəyə görə Rusiyanın böyük dövlət adlandırılmalıdır, dünyanın aparıcı dövlət adlandırılmalıdır? Mən Putinlə bağlı məsələdə mübahisə eləmirəm. Bu subyektiv amildir. Hamı bilir ki, Putin avtoritar ölkənin başçısıdır. Ola bilər İlham Əliyev onu dünyanın birinci siyasətçisi adlandırır. Mən həqiqətən də Putini sıradan olan siyasətçi adlandırmıram. Bu bacarıqlı adamdır, güclü adamdır, bunu zəif kimi qiymətləndirmək də olmaz. Amma idarə elədiyi dövlətdə demokratiya yoxdur. Ümumiyyətcə, müasir dünyanın diliylə demokratiyası olmayan ölkənin siyasətçisini güclü adlandırmırlar. Güclü Erdoğandır. Əgər bölgə ölkələrindən kimisə qiymətləndirmək lazım idisə İlham Əliyevə, onların içərisində ən güclüsü Erdoğandır. Nə üçün? Çünki Erdoğan öz gücünü dəfə-dəfə 19 il ərzində sübut edir. İstəyir başnazır kimi, istəyir prezident kimi seçilər zaman. Orada seçkilərə müdaxilə olmur, orada rəqabət şəraitində seçilir prezident. Bu baxımdan mən o görüşdə səsləndirilən fikirləri yanlış hesab edirəm və bu Azərbaycan üçün yaxın gələcəkdə fəsadlar törədə bilər. Bu açıq göstərir ki, prezident İlham Əliyev Mehriban xanımın həmin görüşdə də toxunduğu məsələlərdə Rusiya səfərindən sonra yeni siyasi mərhələyə keçid almaq qərarı verib və dünənləri Gerasimovla və BDO-da səsləndirilən fikirlər də o dövrün, o siyasi periodun əlamətləridir. Nəyə gətirib çıxaracaq deyə bilmərəm. Əlbə, elə siz də toxundunuz Bakı Dövlət Universitetində olan çıxışa. Bundan sonra, ümumiyyətlə, buna fikrinizi bildirərsiniz, amma ilk öncə mənə maraqlıdır ki, bu çıxışdan sonra bu inteqrasiya məsələləri və ənənələri ortaya qoyaraq belə bir qənaətə gəlmək olarmı, artıq balanslaşdırılmış siyasətdən vaz keçilir? Biz daha doğrusu bu bəyanatla yox, hərəkətlərlə diqqət yetirməliyik.
Əslində, uzun müddətdir ki, bu siyasətdən imtina olması əlamətləri var idi, görsənərdir bunlar. Və düzü mən açan deyimsə ki, çalışıram məlumat bazamızı zənginləşdirmək üçün siyasətçilərin bu halda iqtidarda olanların, müxalifətdə olanların, xaricdə olanların mövqeylərindən nəticə çıxarım. İki həftəyə yaxın müddət idi, iki həftədən bir qədər artıq müddət idi ki, Valdai tədbirindən bugünə Prezident Əliyevin nəyə görə xarici auditoriya qarşısında, beynəlxalq auditoriya qarşısında, mən bunu həm qoşulmayanlar hərəkatı, həm bu dünya dini xadimlərinin Bakı toplantısında, sammitində səsləndirilən fikirlər nəzərdə tuturam. Sumqayıtın 70 illiyində, dünən BDO-nun 100 illiyində İlham Əliyev heç vaxt göstərmədiyi tərzdə, heç vaxt dilindən səsləndirilmədiyi formada Azərbaycanın 92-93-cü il hakimiyyətinə yüklənir. Sərt tənqidlər olur. Sərt tənqidlər olur və mən hətta ona yaraşdırmadığım şəkildə, dövlət başçısına uyğun olmayan şəkildə o ifadələrin işlədilməsini düzgün saymıram, şahidlik elədim. Və bu, Azərbaycanda fəsadlara gətirib çıxara biləcək tərz olmuş olsa da, mənim özüm üçün maraqlı idi ki, nəyə görə Prezident Əliyev bu addımları atır? Amma dünənki tədbirlərdən sonra, həm BDU, həm Gerasimovla görüşdən sonra verilən bəyanatlardan mənim üçün aydın oldu ki, bu dünyanın, İlham Əliyevin təbiricə desək, bir sayılı siyasətçisində mesajdır. Bilirsiniz ki, Putinin əsas siyasi xətti keçmiş SSR torpaqlarını birləşdirməkdir. SSR-ni bərpa eləməkdir, hansı qiyafədə olur olsun. Və bu yolda uğur addım atmaqdır. Mənə elə gəlir ki, onun əksini etmiş siyasi qüvvəni aşağılamaq Putinə xoş gəlməkdən başqa bir şey deyil. Mən dünənləri, mənə elə gəlir ki, haqlı səbəbi, əsas səbəbi özüm üçün yəqin etdim. Və 92-93-cü il hakimiyyətinə qarşı mən də müxalifətdə olmuşam. Bu hakimiyyətə qarşı mən yenə də müxalifətdəyəm. Bu o demək deyil ki, mən o 92-93-cü il hakimiyyətini, Azərbaycan xalq hərəkatını, xalqının ümidlərini puça endirmiş hakimiyyət təmsilçiləri haqqında bu cür aşağılıq şəkildə davranım. Olmaz belə etmək. Bu Azərbaycan xalqının tarixidir. Tarixi qamçılamaq, tarixi zərbə altında qoymaq hakimiyyət başında olan şəxsə yaraşmayan hərəkətdir. Mənim yanaşmam belədir. Azərbaycanda bir barış mərhələsi başlamalıdır. Azərbaycanda keçmişləri unudub, yanlışları kənara qoyub, yeni mərhələnin anonsunu vermək daha düzgün olardı, xüsusən böhran dövründə. Amma görünən odur ki, Prezident Əliyev öz tərzinə uyğun olaraq iradəvi xətt seçib, iradəvi şəkildə özünün bildiklərini cəmiyyətə təlqin etmək istəyir. Misal üçün, dünən BDO-da səsləndirilən fikirlərin hamısına demək olar ki, mənim alternativ mövqeyim var. Əksər fikirlər, yanlış doğru deyilənlər, monoloq şəraitində deyilə bilən fikirlərdir. Ola bilər Prezident Əliyevin nöqteyi nəzərindən haqlı fikirlərdir. Ya Yeni Azərbaycan Partiyasının ideoloji mövqeyindən haqlı fikirlərdir. Ola bilsin. Amma mən qətiyyən bölüşmürəm ki, 1918-ci il qurulmuş hakimiyyətimiz müstəqilliyi qoruyub saxlaya bilmədi. Ədalətsizlikdir bunu demək. Ən azı bu günləri Rusiya tərəf meyllənən hakimiyyətin bunu deməsi yanlışdır. Çünki 20-ci ildə Azərbaycanı Rusiya işğal elədi. Müstəqilliyimizə Rusiya son verdi. İndi o məntiqlə bugünkü Rusiyanın dünya birincisi, Putini bir dünya birincisi adlandırmaq özü də həmin xəttin davamında əgər onlar qoruyub saxlaya bilmədilərsə, belə çıxır ki, bu hakimiyyətdə asta-asta Azərbaycanı Rusiya tərəf aparır. Azərbaycanın bu hakimiyyətin dönəmində dövlət müstəqilliyinin əleyhinə səs vermiş adamlar bu parlament üzü və Yeni Azərbaycan Partiyasının özəy nüvə adamlarıdır. Budur nonsens, budur bir yavırçılıq və yaxud da Azərbaycana yeni müxalifət lazımdır tezisi üzündən Prezident Əliyev səsləndirir BDO tədbirində. Məgər hakimiyyət bilmir ki, hakimiyyət öz istədiyi müxalifəti formalaşdıra bilməz. Hakimiyyət bunu bilmir. Hakimiyyət bilməlidir ki, və yaxud başqa sual çıxır ortaya. Əgər Prezident deyirsə ki, BDO tədbirində Azərbaycanda təklif verən, yol göstərən, milli maraqları qoruyan, Azərbaycanın mənafeyini hər bir şeydən üstün tutan prezidentin əsasən dediyi fikirlərdir bu barədə. Müxalifət mövcud deyilsə və yaxın gələcəkdə yaranması mümkün deyilsə, onda suallar çıxır ortaya. Onda 18-ci ilin aprel ayında Prezident Əliyev alternativliyi eləyənlər kimlər idi? Müxalifət yoxdur Azərbaycanda. Onda onun alternativləri kimlər olub? Hansı şəraitdə prezident seçilib o müxalifət yox idisə?
Sual eləyirəm, prezident Əliyevin dönəmində parlamentdəki bugünkü siyasi dəngə müəyyənləşib. Müxalifət adı ilə parlamentin nomenklaturasına görə orada 8-9 siyasi təşkilat təmsil olunur. Onda onlar kimdilər? Onda prezidentin dediyinin əleyhinə olaraq təklif verməyi bacarmayan, milli mənafələri qoruya bilməyən, bacarığı olmayan, səriştəsi olmayan, savad olmayan bir yığınaqdır onda müxalifət adına parlamentdə əyləşənlər. Mən demirəm bunu, prezident deyir. Əgər onun dediyi keyfiyyətdə müxalifət yoxdursa Azərbaycanda, parlamentdə onu müxalifət kimi qəbul etdiyi və yeni Azərbaycan partiyasına güya alternativ kimi təqdim olunan partiyalarda o dediyim səriştəsiz, bacarıqsız, milli mənafələri qorumayan müxalifətdir. Formal müxalifətdir, dırnaq arasında olan müxalifətdir. Bu gəlir ortaya. Axı, başqa bir misal. Deyir ki, müxalifət təklif verə bilmir. Mən oktyabr ayının 24-də prezident Əliyevə partiyamızın Azərbaycanın siyasi həyatı ilə bağlı, iqtisadi düşüncələri ilə bağlı və digər sosial məsələlərlə bağlı dünya görüşünü prezidentə birinci ünvandan mənbədən çatdırmaq üçün təkliflər vermək ilə bağlı məktub yazmışam. Bu gün ayın noyabrın 27-sidir. Dövlət orqanlarında, o cümlədən prezident administrasiyasında, konkret olaraq prezidentliyi də institutdur, o instituta müraciətmək 30 gündən artıq vaxt keçməsinə baxmayaraq cavab verilməyib. Yaxşı, bizi seçkilərə buraxmırsınız, dövlət televiziyasına buraxmırsınız, dövlətdən maliyyələşən televiziyalara buraxmırsınız, proseslərdə iştirak etmək haqqımızı tanımırsınız, verdiyimiz məktublara cavab vermirsiniz, onda biz harada veririk sizə təklifləri? Və bilməlidir Azərbaycan iqtidarı ki, bu Churchill'in bir sözü var. İqtidarlar çox şey eləməyi bacarsalar da bir şey eləyə bilmirlər. O müxalifəti yaratmaqdır. Özlərinə uyğun müxalifəti yaratmaqdır. Heç vaxt İlham Əliyev özünə uyğun müxalifət yarada bilməz. Mümkün deyil. Yaratsa özlərinin təbiricə donqulu müxalifəti yarada bilərlər. Necə ki, yaradıblar dipçəy müxalifəti. Parnik müxalifəti, istixana müxalifəti. Onların da nəticəsində, bu siyasi sistemin nəticəsində Azərbaycan xalqı böhran halına gəlib. O hala gəlib ki, Azərbaycan neft sənayesi ölkəsi 92 və 95 markalı benzin ölkənin daxilində idxal eləyir. Bu da biabırçılıq. Və yaxud da başqa bir məsələ. Dünən Prezident Əliyev deyir ki, mən bilirəm siz mənə bu sualları verəcəksiniz, ona görə sizi qabaqlayıram. Dünənki çıxışın maraqlı məqamlarına toxunan. Prezident Əliyev deyir ki, biz stop İslam, qadın-kişi arasında fərqi tanımayan, bəzi başqa çıxışında deyir ki, nümayişlər zamanı insanları əzən, itin qabağına verən, döyən, nə bilim, sındıran Avropaya tərəf gedə bilmərik. Çünki orada Aqsaqqal və Ağbirçək institutu mövcud deyil. Təxminən belə bir söz deyir. Yəni, mən sual edirəm. Bu Rusiya cəmiyyətini hamımız tanıyırıq da. Rusiya cəmiyyəti Aqsaqqal sözü bilir, Ağbirçək sözü bilir, ailə dəyərlərini tanıyır. Rusiyanın çox konservativ bir mühiti olub proletar inqilabına qədər. Sonra 30-cu, 40-cı illərə qədər bunu qoruyub, saxlayıblar. Sizin də Rusiya cəmiyyətinə bir diqqət yetirin. İldə alkoqalizmdən və narkomaniyadan orada əhalinin sayı 1 milyon nəfər azalır. Əgər Rusiya yaxşıdırsa, Rusiya iqtisadiyyatı etibarlıdırsa, niyə 0.7 faiz valyutamızı orada saxlayırsınız? Və yaxud başqa bir rəqəm deyim. Avropa İttifaqına Dövlət Neft Fondunun yatırdığı vəsait, onun investisiya portfelinin 35%-dən yuxarıdır, 1/3-nə oraya yatızdırır Avropa İttifaqına. Rusiya yatızdırmırlar. Deməli, maraqlıdır. Pul yatıranda, iqtisadiyyata pul qoyanda, valyutada pulu saxlayanda, etibarlı tərəfdaş tapanda iqtisadi tərəfdaş Avropa yaxşıdır. Amma siyasi standartlar yox. Rusiya siyasi standartları yaxşıdır. Məhkəmə yoxdur, seçki yoxdur, demokrasiya yoxdur, söz azadlığı yoxdur, siyasi məhbus var, burada Rusiya yaxşıdır. Öz pullarımızı harada saxlayırsınız? Avropa banklarında. Bilirsiniz da, Amerika Birləşmiş Ştatlarında 1 trilyon 700 milyard dollar pul aşkarlanıb keçmiş SSR məkanından. Bir qismi də Azərbaycanlılara məxsusdur. Mən burada bir dəfə efirdən demişəm. Məmurların birinin ancaq 8 milyard aşkar pulu var orada. Yəni, bu ikili, bu dualizm, daxili çəkişmə, bunlar özləri-özləri ilə çəkişirlər. Əlbəy, onda bir cəmiyyətdə belə bir sual yaranır. Nə etməli? Nə etməli məsələsi çox maraqlı məsələdir. Bir məsələni də deyim, keçim ona etməli məsələsi. Dünən hörmətli Prezident Əliyev deyir ki, Azərbaycanın
Azərbaycanın dövlət borcu 15 milyarddır, 17% təşkil edir. Mən tapışırmışam ki, 10% endirilsin. Bunu, bu sözü oktyabrın 15-i müşavirəsində də prezident demişdi. Bilirsiniz ki, son dövrlər dövlət borcu haqqında danışan adam mənəm. Mən belə başa düşürəm ki, prezident Əliyev mənim dediklərimin yanlış olduğunu iddia eləyir. Mən əvvəlcə dünənki çıxışında prezident Əliyevin dövlətə aid olan borcun 15 milyard olması və 17% ümumdaxili məhsulun həcmini təşkil etməsi ilə bağlı dediyi rəqəm haqlıdır. Belə bir məsələ var. Amma bütün iqtisadi ədəbiyyatlarda, izahlı lüğətlərdə dövlət borcu məfhumu dövlətin birbaşa götürdüyü və öhdəliyi ilə üzərinə çəkdiyi bütün maliyyə öhdəlikləridir. Bu halda Azərbaycan dövlətinin 15 milyard manat, 9 milyard dollara yaxın vəsait borcu varsa, ancaq Azərbaycanın dövlət zəmanətli borcu SOKAR adına 15 milyard manata yaxındır. Mən bu cədvəli xahiş edirəm, göstərin tamaşaçılarımıza. Dövlət şirkətlərinin borcları var bu cədvəldə, bu birinci cədvəldə. Burada SOKAR'ın borcu 15 milyard 300 milyon manat görsənib. Azərsuyun, yalnız Azərsuyun borcu 6 milyard 385 milyon manatdır. Azər Enerjinin borcu 2 milyard 332 milyon manatdır. Azərbaycan dəmir yollarının borcu 1 milyard manatdır. Bu Azərbaycan dəmir yolları, bilirsiniz də, Cavid Qurbanov məlum olur ki, indi müxalifətə səndimə pul ötürülmüş, təxribat yaratmaq üçün. Yaxşı, o belə çıxır ki, bu dövlət borcu yaradırlar, pul götürürlər xaricdən, faizdən sonra biz qaytarırıq. Buradan da müxalifəti dağıtmaq üçün, müxalifətin içərisində təxribat yaratmaq üçün məlum mətbuata verilən məlumata görə ayda 35 min bir adama pul verilmiş. İndi bu minvalla xeyli sayda Azərkosmosun, Azərişığın, Azalın, Təmiz Şəhərin, Azəristiliyin toplam borcu, Azərbaycan dövləti üçün yaratdığı borc 20-22 milyard arasındadır. Yəni üstə-üstə Azərbaycan dövlətinin və şirkətlərimizin dövlət zəmanəti ilə aldığı borcların toplam məbləği 37 milyarda yaxındır. Əgər bu şirkət borcları dövlət borcu deyilsə, onda beynəlxalq bank partlayan zaman beynəlxalq öhdəliklərlə Azərbaycan ehtiyatlarından niyə 3 milyard dollardan artıq vəsaiti bu borcu ödəməyə yönəltdiniz? Siz bilirsiniz də, cari ildə 2 milyard 200 milyon yaxın biz borc pulu qaytarırıq. Növbəti il üçün 1 milyard 800 milyon borc nəzərdə tutulub qaytarılması. Bu biabırçılıqdır. Və hər bir Azərbaycan vətəndaşının bugünə 2100 dollar borcu var. 3700 manata yaxın. Azərbaycan vətəndaşları bilsinlər. Prezident borcun bir hissəsindir, digər hissəsi haqqında danışmır. İndi gör ki, arayışı ona elə hazırlayırlardır. Mən ona arayış verirəm və görüşsəydim, mən bu məlumatları ona verəcəkdim ki, prezidentin dövlət başçısının bu rəqəmlərlə bu formada çıxış eləməsi yanlışdır. Çünki prezident dövlət başçısıdır və dövlətin öhdəlikləri haqqında məlumatı olmalıdır. Təmin öhdəliklərin məbləği 37 milyard və ümumdaxili məhsulda payı 47%-ə yaxındır, 17% deyil. Davos forumuna sökənən başqa şeylərdir. İndi mən qayıdıram nə etməli məsələsinə. Azərbaycan cəmiyyətinin bu hakimiyyətə müqavimət göstərməkdən başqa yolu yoxdur. Prezident indi dediyim kimi yeni trendə elan elədi ki, açıq şəkildə Rusiya tərəf getmək niyyətləri var. Və mən istisna eləmirəm ki, bu hakimiyyətin qorunub saxlanması üçün Rusiyanın oynaya biləcəyi rolda hakimiyyət komandasının şəxsi mənfəətinin götürülmək üçün hansı güzəştlər ediləcək, bu haqda ancaq ehtimalları söyləmək olar. Fəsadları ağır olacaq. Fəsadları ağır olacaq, çünki Rusiyanın tələbləri bəllidir. Rusiya Azərbaycanın Avrasiya İttifaqına daxil olmasında maraqlıdır. Rusiya Azərbaycanın Avrasiya gömrük sazişinə qoşulmasının tərəfdarıdır, marağındadır. Azərbaycanın vahid valyuta məkanında əks olunmasını, iştirak etməsini istəyir uzun müddətdir. Ən vacibi bunların ötəsi Azərbaycanla hərbi sazişin ərsəyə gəlməsi də maraqlıdır. Və xarici sərhədlərin qorunması, Dağlıq Qarabağ məsələsinə Ağ Kaskallar, Ağ Dəbilqəlilər, Sürməramlı Qüvvələr adı altında Rus qoşunlarının Azərbaycana gəlməsində Rusiya maraqlıdır. Bu Qafqazın yenidən zəbti məsələsidir. Bunlardan hansını hakimiyyət güzəşdirəcəyi mən söyləyə bilmərəm.
Bəlkə də mümkündür, bunlar gələcəkdə, yaxın gələcəkdə vahid valyuta məkanı yaradacaqlar. Dollardan və digər ödəniş vasitələrindən imtina edəcəklər. Mən bunu söyləyə bilmərəm. Amma Azərbaycan iqtisadiyyatı, Azərbaycan cəmiyyəti üçün, siyasi taliyyə üçün çox ciddi təhlükə yaranır bu ilə bağlı. Biz, hamı bilsin, bu verişə baxanlar, bizi izləyənlər, Azərbaycanın taliyyə ilə maraqlananlara, cəmiyyətimizin passionar hissəsi, xaricdə və yaxud ölkənin daxilində yaşamasından asılı olmayaraq, hamı bilməlidir ki, biz 50 ilə bu hakimiyyətə qarşı təşkilatlana bilməsək, biz bu hakimiyyəti uzaqlaşdıra bilməsək, qanunu yolla bu hakimiyyətin getməsinə nail ola bilməsək, Azərbaycan xalqının və dövlətinin taliyyə qeyri-müəyyəndir. Bunlar Azərbaycanı müstəmləkə şəraitinə qaytarmaq xətti götürüblər. Kürsünü qorumaq bahasına. Buna yol vermək olmaz. Ən azı bunları izah eləmək lazımdır ki, bu yanlış yoldur. Ən azı bunu izah eləmək lazımdır ki, bu yolda qurban verdiyimiz şəhidlərə təhqirdən başqa bir şey deyil bu. Torpaqlarımızın qayıtması üçün bu yanlış yoldur, yanlış xətti. Bu ancaq hakimiyyətin qorunub saxlanmasına lazımdır. O da bir komandanın, o komandanın içində də bir nüvvənin maraqlarına xidmətdir. Bu millətin maraqları deyil. Bizə sual verənlər, bizdən yol istəyənlər, bizə məsləhət verənlərə mən bir daha deyirəm ki, saxta profillərdən gizlənərək bizim bu maarifləndirici xəttimizə, bizim bu təşkilatlanma xəttinə, bizim bu təbliğat xəttimizə, bizim bu hakimiyyətlə prinsipial mövqeyimizə həqarət nümayiş elətdirmək yanlışdır. Monitorların arxasından çıxmaq lazımdır. Mən hamı bilir ki, Azərbaycanda qanuni mübarizəni təbliğ eləyən adamım. Azərbaycanda siyasi münasibətlər güc müstəvisində keçirilməməlidir, qanun müstəvisində davam etməlidir. Biz partiyalarda toplaşmalıyıq, biz cəmiyyət olaraq partiyaları birləşməyə sövq etməliyik, bir araya gəlməyə sövq etməliyik, xilas hərəkatında iştirak etməyə sövq etməliyik. Biz bu hakimiyyətlə mübarizə aparan, bacardığı qədər, az və ya çox dərəcədə, vasitələri uyğun olan, hakimiyyətdən asıllıq dərəcəsi eyni olan partiyaların məsləhətləşməsini təşkil etməyi bacarmalıyıq. Cəmiyyət buna təzyiq göstərməlidir, sosial və siyasi sifarişini nümayiş etdirməlidir. Azərbaycan müxalifətinin bir araya gəlməsi, məsləhətləşməsi, söhbət ondan getmir, bunlar birləşib bir partiya olacaqlar. Yox, ona ehtiyac yoxdur. Mən xaricdən pul alan adamlarla bir yerdə ola bilmərəm. Mən zamanında bu hakimiyyətin avuçunda olmuş adamlarla axıra qədər bir yerdə gedə bilmərəm. Bir dəfə satan, yenə də satacaq. Satqın satqındır, onun iliyində də o satqınlıq. Mən o adamlarla bir yerdə ola bilmərəm. Sadəcə olaraq bu hakimiyyətlə qutarmaq üçün, bu hakimiyyəti yola salmaq üçün, istirahətə göndərmək üçün, bu hakimiyyəti istifaya yola salmaq üçün biz yollar aramalıyıq. Bu yolların içərisində bizdən tələb olunan siyasətçilər kimi mövqe partiyaların bir araya gəlib xalqa rəhbəri eləməsidir. Xalqın vəzifəsi daha ötəsidir. Xalq təzyiq göstərtməsə, xalq siyasilərdən tələb etməsə, onları küncə qısnamasa, onlardan maraqlarının təmin olunmasını fəal şəkildə istəməsə, müxalifət onlara heç nə verməyəcək. Xalq hakimiyyətə də, müxalifətə də təzyiq eləmək gücündə olmalıdır. Əgər bu dəyişikliyi ayrı-ayrı fərdlərdən gözləyirsə bizim ictimaiyyət, bu fərdlər öz maraqlarını təmin edəcəklər. Bizim milli maraqlarımızın təmin olunmasının yolu geniş təşkilatlanma işindən keçir. Ona görə də mənim əziz qardaş və bacılarım, monitor arxasından çıxmaq lazımdır. Biz onları müəyyən etdiyimiz plankalarda rəqabət aparmağa çağırmırıq. Azərbaycanda hamı hakimiyyətlə bizim tərzdə davrana bilməz. Biz ictimai adamlara, bizə qarşı olan təzyiqlər ictimai rezonans doğura bilir. Ona görə hakimiyyət bizi ilə bağlı qərarlarda biraz tərəddüddüdür. Amma sıravi vətəndaşlar partiyalara gələ bilərlər. Onlara mənəvi, elmi, peşə, siyasi, informativ, təşkilati, maddi dəstək verə bilərlər. Kimin nəyə güc çatırsa onu etməlidirlər. Bu xilas aksiyası olmalıdır. Milləti xilas eləmək, dövləti xilas eləmək lazımdır. Dövlətin taleyi və müqəddəratı qeyri-müəyyən hala gəlib çıxıb. Dünən də biz açıq şəkildə onun əlamətlərini gördük. Dünən nə qədər örtülü idisə bu məsələ, artıq yeni balans siyasətindən imtina ortaya çıxır. Buradan TANAP, TAP layihəsi yaradırıq.
Avropaya inteqrasiya edirik, iqtisadi layihələrlə bağlanırıq. Avropanın enerji təhlükəsizliyi məsələsində rol alırıq bəyanatlarını veririk. Prezident deyir bunu. Buradan da deyirik ki, biz Avropaya tərəf gedə bilmərik. Qarışıq situasiyada çox. Yəni, çox anlaşılmayan, çox başa düşülməyən və ziddiyyətli mövqeydir. Bir-birini inkar edən, təksib edən mövqeydir. Bir anlığa düşünək. Biz, bilirsiniz də, TANAP və TAP layihəsi əslində Türkmən qazının, Qazaxıstan qazının, İran qazının, yeri gələndə lap Çindən istehsal oluna biləcək qazın özünün Azərbaycan üzərindən Avropaya çıxarılması layihəsidir. TANAP-ı biz Türkiyəyə qədər çəkdik. Bəs TAP-ı, axı Avropalılar çəkmədilər Avropa ərazisinə. Birdən bundan imtina eləsələr, onda Azərbaycanın iqtisadi layihəsi nə oldu? Bizim Türkiyə çəkdiyimiz xərc nə oldu? Bu şeylərə diqqət yetirməyən, ona görə dövlətin strategiyası olmalıdır. Dövlət aydın şəkildə görməlidir ki, hara gedir 20 illik, 30 illik, 50 illik, 100 illik layihəsi olmalıdır. Erməniləri qınayırıq. Bu düşmənin 100 illik layihəsi planı var. O plan üzrə hərəkət edirlər. Biz bu günləri bir söz deyirik, sabah başqa hərəkət edirik. Biz bir yandan deyirik ki, Avropa bizim strateji müttəfiqimizdir. Real olaraq bugün iqtisadiyyatımızın, maliyyə vəsaitimizin Avropadan asılı olduğu halda, Avropadan imtina edib Rusiya tərəf gedirik. İxracatda 100 manat qazanırıqsa, 50 manatdan yuxarısı Avropanındır. 3 manat 60 qəpiyi Rusiyadandır. Nə düşünürük biz? Mən başa düşürəm, 50 manatdan imtina edirik, xalqı nəyə yaşadacaq? Əli bəy, bu hadisələrin fonunda müxalifət camiəsində belə deyim, yeni partiyanın yaranması məsələsiz ortaya çıxdı və Əli İnsanov Haqq Ədalət Partiyasını yaratdı və belə deyim, tərkibinə baxsaq partiyanın hakimiyyət komandasında olan və hakimiyyət komandasının əli ilə vurulan çox sayda insanlar var. Ümumiyyətlə, bu partiyanın yaranması sizcə hansı zərurətdən irəli gəldi? Əvvəl onu deyim ki, Azərbaycanda konstitusiya və qanunlara görə, digər qanunlara görə hamının siyasətlə məşğul olmaq, partiya yaratmaq, birləşmək hüququ var. Bu hüquq qanunlarda nəzərə tutulub və bizim vəzifəmiz odur ki, o tərəfə uğur arzulayır. Azərbaycanda nə qədər çox adam siyasiləşsə, institusionallaşsa, nə qədər çox qruplar olsa, bir o qədər cəmiyyətin siyasi marif işi qaba gəlir. Bu düzdür, bunun fəsadları da var, amma bütün onlarda cəmiyyətin təşkilatlanması müstəsna dərəcədə vacib məsələdir. Mən öz tərəfimdən o quruma uğur arzulayıram. Onların seçimidir, onların uğudur. Mən şəxsən yaranmış, o elan olunmuş təşkilat komitəsinin rəhbəri olan Əli İnsanovu, akademik İnsanovu fərqli ampulada görürdüm. Fərqli ampulada görürdüm. Bilirsiniz, siyasət etimaddır. Yeni Azərbaycan partiyasının gəlişməsində və Azərbaycan xalqının bu düşdüyü vəziyyətdə onun qurucularına çox böyük günahı var. Hətta o adamlar o yoldan qayıtsalar belə. O adamlar qayıdıb, islah olunub, xalqa xidmət eləmək yolu tuturlarsa belə, deməli, öz yanlışlarını başqa keyfiyyətdə davam etdirsələr daha düz olardı, mənim fikrimcə. Mən ola bilər yanılıram. Ola bilər mən düz baxmıram məsələyə. Mən prinsipial mübarizə aparan son illərdə Əli İnsanovun fəaliyyətini yüksək qiymətləndirirdim. Və hesab edirdim ki, o siyasi müxalifətə qatılmaqla, siyasi müxalifətin içində olmaqla, müxalifətin güclənməsinə, onun bazasının yaranmasına töhfələr verə bilər. Amma bu formada hərəkatını hesab edirəm ki, uğuru deyil, mənim yanlış fikrim də ola bilər burada. Mən daha təsirli komanda gözləyirdim. Bu gizli gücün ortaya aşkara çıxması məsələsidir. Mən daha bir prezidentabəlli komandanın ortaya çıxacağı qənaətində idim. Amma təəssüf olsun ki, ona şahidlik etmədi. Bütün hallarda mən ona uğur arzu edirəm. Siyasi hədəflərinə necə görürsə onu alqışlamaq arzu edirəm. Amma özümüzə millət kimi həmin partiyanın hakimiyyətə gəlməyini istəmirəm, arzu etmirəm. Bir sıra səbəblərdən o barədə danışmaq istəmirəm. Və istəmirəm ki, Azərbaycanın gələcəyi hətta səhvini, yanlışını etiraf etmiş olsa belə, o nə qədər desə ki, bu xətt əvvəl başqa cür xətt olub. Xeyr, bu xətt əvvəlki xəttin mənəvi və siyasi davamıdır. Üçüncü ilə qədər hakimiyyət həmin bu dəyişikliklərin, bu vəziyyətin bazisini formalaşdırıb, o işdə də hörmətli akademik iştirakçı olub. Və mən hesab edirəm ki, onun bacarığı, siyasi fəhmi, siyasi gücü daha faydalı işlərə yönələ bilərdi. Amma ümid edirəm ki, bundan sonra da görəcək işlər faydalı olacaq. Ona uğur arzu edirəm.
Əli bəy, efir vaxtımız bitsə də bu sualı vermək istəyirəm sizə. Çox, fikriniz çox önəmlidir mənim üçün. Sosial şəbəkələrdə belə bir xəbərlər getməyə başlayıb ki, söyüş kampaniyasını idarə edən gizli əl yenidən bu məsələləri gündəmə gətirərək özünün sanki mövcudluğunu, proseslərdən geri qalmadığını və varlığını sübut etməyə çalışır. Sizcə bunun ağır fəsadları bu proseslərin fonunda nə cür ola bilər? Mən sizə bir məsələni deyim. Bu, Azərbaycan siyasi mühitinə söyüşün gətirilməsi çox yanlış iş idi. Və açığın deyimsə ki, bunun ilk təşəbbüskarı Azərbaycan hakimiyyəti olub. Və müxtəlif layihələrlə, müxtəlif seçkilərdə müxtəlif müxalifət liderlərini, onların ailə üzvlərini təhqir etməklə bu işə start verib. Bu tərzin müəllifi Azərbaycan iqtidarıdır. Xüsusən 3-cü ildən sonra Heydər Əliyev dövlət qurallarını gözləyən dövlət adamı idi. Mərhum Əliyev, Heydər Əliyev bu məsələlərdə nə qədər onun fəaliyyətini bəyənməsəydə dövlət çıxararını nəzərə alardı. Amma 3-cü ildən sonra hakimiyyət cılızlaşdı və bu addımlar atması ilə çox pis ənənənin, Azərbaycan xalqının əxlaqına uyğun olmayan, mədəniyyətinə aykırı olan, zidd olan bir davranışın gətirilməsinə təkan verdi. Müxalifətdə olan adamların da söyüş taktikasına istifadə eləməsini mən qəbul etmirəm. İqtidar da, müxalifət də bu yola, müxalifətin bəzi nümayəndələri bu yolana istifadə edirlərsə, onların vicdanını bıraxıram məsələni. Mən bu mövqeyi bölüşmürəm, bu mövqeyi qətiyyətlə pisliyirəm və bu yoldan geri dönməyə çağıram hamını. Söyüş bizim əxlaqımıza zidd olan məsələdir. Mən Bakıda doğulub, Bakıda böyümüşəm. Burada bizim formalaşdığımız mühitdə, mən əminəm ki, Azərbaycanın bütün bölgələrində, bütün ucqar kəndlərində söyüş, əxlaqsızlıq və tərbiyyəsizlik nümunəsi olub. Azərbaycan xalqının ən gözəl xüsusiyyətlərindən biri məişətində, əxlaqında, ailə dəyərlərində söyüşün olmamasıdır. Bunu biz siyasi tərzə çevirməliyik. Mən mühafizəkar partiya rəhbəriyəm. Bizim vəzifəmiz, bizim cəmiyyətdə təbliğ etdiyimiz gələnəklər, ulu babalarımızdan bizə qoyulmuş miras, mənəvi mirası sahib çıxmaqdır. Bu mirasın içərisində əxlaqi dəyərlər birinci yerdə durur. Ona görə söyüşü qətiyyətlə istəyirəm və söyüşdən vasitə alət kimi istəyən xarici qüvvələr olmasını da qəbul edirəm. Mən dəqiq bilirəm ki, konkret TAP layihəsindən misal gətirdim. TAP layihəsinin həyata keçməməsi üçün, ən azı İtaliya ərazisində tikintisinin qarşısını alması üçün, orada ona müqavimət göstərən 5 ulduz parlament fraksiyasının dövlətlərin birindən maliyyə alması haqqında İtaliya mətbuatında məlumatlar yazıldı. Siz bilirsiniz də, indi İspaniyadakı Kataloniya hərəkatı ilə bağlı məsələlərdə Rusiyanın maliyyə ayırması haqqında məlumatlar işığızı gördü. Maltadakı bugünkü qalma-qal ki var, ki nazir istifa verdi, sonra baş nazirdən istifa tələb olunur. Orada da Rusiyanın iştirakı var. Bir qədər əvvəl Xorvatiyada bir qrup həbs edilmişdi. Xorvatiya və Makedoniyada keçiriləcək prezident seçkilərində müdaxilələri təşkil etmək üçün. Balqaristanla bağlı belə məlumat vardı. Bilirsiniz ki, Trump hələ bugünə qədər Rusiya müdaxiləsindən, Rusiya əlaqələrindən qurtula bilmir, özünü təmizə çıxara bilmir. Yəni, bizim bu söyüş kampaniyasının içərisində xarici əlin olması da var. Azərbaycan hakimiyyəti ilə bağlı olan İtaliyada çap olunan qəzetlərdə Rusiya izinin olması haqqında məlumatlar Avropa mətbuatında işığızı görür. Burada da Rusiyanın əli ola bilər. İstisna eləmirəm. Misal üçün, Independent qəzeti, Böyük Britaniyanın aparıcı qəzetlərindən biri, Independent-in sahibi Rusiya vətəndaşı, Rusiya milyarderi və keçmiş FSB-nin rəhbərlərindən biri, zabitinin oğludur. Bu, bütün Rusiya mətbuatında, Almanya mətbuatında və Avropanın digər dövlətlərində müzakirə olunan mövzudur. Independentdə Azərbaycanla bağlı yazılan məqalələrə diqqət yetirmək lazımdır. Burada Rusiya izi var, Rusiya marağı var. Rusiya qlobal dövlətdir, güclü dövlətdir, nəhəng dövlətdir. Orada Prezident Əliyev haqlıdır. Rusiyanın siyasi əhəmiyyətini heç kəs kiçiltmək istəmir. Rusiya nəhəng gücdür, onunla hesablaşmaq lazımdır, onu nəzərə almaq lazımdır. Bu, başqa mövzudur. Amma Rusiyanın vassalına çevrilmək olmaz. Bizim dediyimiz odur. Və bizim şahidliyə elədiyimiz söyüş kampaniyalarının içərisində Azərbaycanda olan Rusiya kolonunun da, xaricdə olan Rusiya kolonunda iştirakı mümkündür nəzəri baxımdan. Hətta mən praktik cəhətdən də bəzi məlumatlara malikəm.
bu adamlar, bu şəbəkə, mən demirəm hamısı, mən hamısı üstünə kölgə atmaq istəmirəm. Mən burada çeşidləmək tərəfdarıyam. Kimlərsə ola bilər sövqü təbii olaraq, şəxsi təhqirinə cavab olaraq bu cür hərəkət edirlər. Qalsın onların vicdanında, mən onların mövqeyini bölüşmürəm, amma özləri bilərlər. Mən onlara günah yazmaq istəmirəm. Ola bilər, onların Rusiyanın heç bir bağlılığı yoxdur. Amma nəzəri baxımdan, əlimdə faktım olmasa da, Rusiyadan təlimat alan, Azərbaycan cəmiyyəti arasında düşmənçilik toxumu səpər. Siyasi münasibətləri söyüş ətinə gətirib çıxartmaq Azərbaycan xalqının milli maraqlarına uyğun deyil. Biz bu millətin tərəfləri kimi, bu millətin evladları kimi anlaşmaq imkanlarımızı məhdudlaşdırmamalıyıq. Danışıq imkanlarımızı məhdudlaşdırmamalıyıq. Mənim adımdan heç kəs prezidenti söyə bilməz. Mən dərhal onun cavabını özüm verərəm. Mənim adımdan hakimiyyət mənsublarının heç kəs və heç birinin ailəsinə toxunula bilməz. Mən buna imkan verə bilmərəm. Onlar nə qədər pis olsalar, nə qədər bəyənməsək, nə qədər Azərbaycan maraqlarına zərbə vursalar da Azərbaycanlıdırlar və bütün hallarda mənim üçün başqa ölkə vətəndaşlarından üstündürlər. Mən onlardan düşmənçilik münasibətində siyasi davranışın tərəfdarı deyiləm. Biz söyüş söyəriksə, daha bizim danışmağa yerimiz qalmır. Və bu söyüş ritorikasının Azərbaycan siyasətinə gətirilməsi bir vasitə kimi Azərbaycanda siyasi münasibətlərdə rəqabətin deyil, düşmənçiliyin bərqərar olması üçün edilir. Azərbaycan xalqının siyasi qüvvələrinin anlaşılmaması üçün bərqərar edilir. Mən buna 100% əminəm. Ona görə də azərbaycanlılar hard olmasından, hansı mövqeyi bölüşməsindən sonra ayıq olmalıdırlar. Bəli, Azərbaycan hakimiyyəti söyüşün müəllifidir. Yaxşı, onun öz adı var, öz əxlaqı var, bizim öz əxlaqımız var. Onların yanlışına biz uyğunlaşırıqsa, biz də oluruq onlar kimi. Biz ola bilmərik onlar kimi. Onların bir hissəsi ki, mən demirəm ki, Azərbaycan iqtidarında hamı söyüş söyməyin tərəfdarıdır. Orada bu siyasəti formalaşdıran, bu siyasəti Azərbaycan siyasi həyatının vasitəsinə çevirən tərəfə biz uyğunlaşmamalıyıq, onlara bənzəməməliyik. Onların qarşısı alınmalıdır. Hakimiyyət alınırsa, deməli, bölüşür o mövqeyi. Özləri bilərlər, onların vicdanında qalır. Biz Azərbaycan xalqının başqa tərəfinin nümayəndələriyik. Söyüş söyməyən, Azərbaycan xalqının adət-ənənəsinə hörmət eləyən, ailə dəyərlərinə hörmət eləyən, prezidentin dünən Bədoğda dediyi kimi ağsaqqalına, ağbirçəyinə hörmət eləyən tərəfi. Çünki Azərbaycanda ağsaqqal, ağbirçəyə, uşağa, ailəyə, qadına hörmət eləyən tərəf efirdən söyüş söydürməz. Dünən qadınların hüquqlarının müdafiəsindən danışırlar Bədoğda. Biz o tərəfi. Ki Azərbaycan xanımını başımızın üstündə gəzdirməyə hazırıq. Çünki o anadır, çünki o bacıdır, o qız evladıdır, o xanımdır. Onu biz dildə yox, biz əməlimizdə, hərəkətimizdə sübut eləyirik. Azərbaycan qadınına hörmət eləyən ekrandan söyüş söydürməz. Azərbaycan xanımını siyasi mövqeyindən, siyasi adiyyətindən asılı olmayaraq, başqa-başqa epitetlərin aşağı salmaz müxalifətə mənsubiyyətinə görə. Onun yatağını çəkib yaymaz. Budur. Ona görə də bu söyüşü yığışdırmaq lazımdır. Kim tərəfindən gəlməsindən sonra mən burada ilk növbədə bu müəllifi Azərbaycan hakimiyyətinin bəzi nümayəndələrinə bu xəttdən imtina eləməyə çağırıram. Azərbaycan müxalifətinə hər kim daha çox çatır, onlara da xahişlə müraciət edirəm ki, bu bizim millətin əxlaqına uyğun davranış deyil. Bundan düşmən yararlanır. Biz hələ bir qövmün, hələ bir millətin, hələ bir əxlaqın daşıyıcısı, hələ bir mədəniyyətin nümayəndələriyik ki, bizim Nəsimi kimi, Füzuli kimi, Nizami kimi dahilərimiz var. Bizim Sabir kimi, Mirzə Cəlil kimi, Hüseyin Cavid kimi nəhənglərimiz var. Biz bunlardan nümunə götürmüşük. Biz bu əxlaqın daşıyıcısıyıq, bu kodun daşıyıcılarıyıq. Söyüş söyənlər bundan imtina etməməlidirlər, xahiş edirəm. Hansı düşərgədə olmasından sonra və ən vacib isə düşmənin bu alətini əlindən almaq lazımdır. Düşmənin əlini kəsmək lazımdır bu məsələdə. Siz də qeyd etdiyiniz kimi, bu televiziyalarda, mediyada getdiyinə görə yəqin ki, bu gizli əlin kim olduğunu artıq hər kəs başa düşür. Hamı başa düşməlidir bunu, hamı izləməlidir bunu. Siyasətin 1% görsənirsə, 9% 9 hissəsi görsənmir, 1 hissəsi görsənəndə. Siyabiyyən vətəndaşlarımızı 9% görünməyən hiss haqqında biraz tədbirli olmağa çağırıram. Düzdür, çətin də onları duymaq siyasətin içində olmadan. Amma biz çalışırıq zaman-zaman bu məsələləri aşkarlayaq. Zaman-zaman bu məsələlərin içində olmağa çalışırıq. Bu işləri görməyə çalışırıq. Təşəkkür edirəm, Əlbəy. Siz də sağ olun, Həkim bəy. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Əli bəylə ölkə gündəmini müzakirə etdik. Sağ olun, salamat qalın.